vergi orqanında uçotda olmayan istehlakçılara mal təqdim edilməsinə görə, topdan satış ticarət fəaliyyəti ilə məşğul olan obyektə maliyyə sanksiyası tətbiq edilə bilərmi? Topdan satış ticarət və istehsal obyektlərindən, habelə ambarlardan malların pərakəndə satış qaydasında rəsmiləşdirilməklə təqdim edilməsinə görə, təqvim il ərzində belə hala birinci dəfə yol verdikdə, malları təqdim edən şəxsə həmin malların satış qiymətinin 10%, ikinci dəfə yol verdikdə 20%, 3 və daha çox sayda yol verdikdə isə 40% miqdarında maliyyə sanksiyası tətbiq edilir.